Əziz valideynlər, qəbul imtihanında yetərli bal toplamayan övladınız EduCampaign ilə Türkiyə və Avropanın ən nüfuzlu dövlət universitetlərində heç bir imtihan vermədən tək attestatla təhsil ala bilərlər. Tələbə adını qazana bilməyən və yaxud istədiyi ixtisasa qəbul olmayan abituriyentlərin nəzərinə hələ də ali məktəbə qəbul olma şansınız var. EduCampaign təhsil şirkəti sizə Türkiyənin və Avropanın dövlət və özəl universitetlərinə qəbul olma fürsəti verir. Heç bir imtihan vermədən, sadəcə attestatla necə tələbə adı qazanacağım? Bu prosesdə mənə hansı sənədlər lazımdır? Ən çox da bu suallar valideynləri narahat edir. Sadəcə attestatını götürüb bizə yaxınlaşaraq tələbə adı qazanmaqları mümkündür. Belə ki, bütün sənədlərin aparılmasında, qəbul prosesində, yaşamaq haqqında icazə, sağlamlıq sığortası, həmin ölkədə qarşılama və yerləşmə xidmətləri şirkətimiz tərəfindən göstərilir. Siz də qeyd olunan nömrələrlə əlaqə saxlayın, Türkiyənin və Avropanın ən nüfuzlu universitetlərindən birində tələbə adını qazanın. Bir sözlə, attestatını gətir, qəbulunu götür.